dairələr üzrə bir sayılı şərur sədərək 23736 nəfər, 61.4%, 2 sayılı şərur 24443 nəfər, 56.6%, 3 sayılı Babək Kəngərli Naxçıvan 24575 nəfər, 57.1%, 4 sayılı Naxçıvan Şəhər 26466 nəfər, 59.4%, 5 sayılı Şahbuz Babək 15361 nəfər, 51.3%, 6 sayılı Cülfa Babək 17661 nəfər, 47.5%, 7 sayılı Ordubad Cülfa 17534 nəfər, 49.8%, 8 sayılı Binəqədi 1-ci 14754 nəfər, 30.4%, 9 sayılı Binəqədi 2-ci 17325 nəfər, 34.96%, 10 sayılı Binəqədi 3-cü 16518 nəfər, 33.31%, 11 sayılı Qaradağ 12578 nəfər, 25.2%, 12 sayılı Qaradağ Binəqədi Yasamal 12490 nəfər, 26.51%, 13 sayılı Xəzər Pirallahı 18203 nəfər, 39.24%, 14 sayılı Xəzər 21568 nəfər, 41.8%, 15 sayılı Yasamal 1-ci 16721 nəfər, 37.47%, 16 sayılı Yasamal 2-ci 13732 nəfər, 38.57%, 17 sayılı Yasamal 3-cü 8398 nəfər, 27.5%, 18 sayılı Nərimanov Nizami 15442 nəfər, 33.9%, 19 sayılı Nərimanov 1-ci 15874 nəfər, 35.6%, 16 sayılı Nərimanov 2-ci 16685 nəfər, 34.61%, 21 sayılı Nəsimi 1-ci 9356 nəfər, 27.2%, 22 sayılı Nəsimi 2-ci 10565 nəfər, 27.5%, 23 sayılı Nəsimi Səbayı 8779 nəfər, 25.11%, 24 sayılı Nizami 1-ci 13449 nəfər, 30.9%, 25 sayılı Nizami 2-ci 12662 nəfər, 27.63%, 26 sayılı Sabunçu 1-ci 18958 nəfər, 36.86%, 27 sayılı Sabunçu 2-ci 18405 nəfər, 35.48%, 28 sayılı Sabunçu 3-cü 10299 nəfər, 18.64%, 29 sayılı Səbayir 12180 nəfər, 29.93%, 30 sayılı Suraxanı 1-ci 11899 nəfər, 31.73%, 31 sayılı Suraxanı 2-ci 9926 nəfər, 25.21%, 32 sayılı Suraxanı 3-cü 13180 nəfər, 33.1%, 33 sayılı Xətai 1-ci 12043 nəfər, 24.85%, 34 sayılı Xətai 2-ci 12625 nəfər, 28.75%, 35 sayılı Xətai 3-cü 14625 nəfər, 35.9%, 36 sayılı Xətai 4-cü 18619 nəfər, 39.88%, 37 sayılı Nizami 1-ci 12148 nəfər, 36.3%, 38 sayılı Nizami 2-ci 12956 nəfər, 37.7%, 39 sayılı Kəpəz 1-ci 15885 nəfər, 38.26%, 40 sayılı Kəpəz 2-ci 9655 nəfər, 22.94%, 41 sayılı Sumqayıt 1-ci 17893 nəfər, 41.47%, 42 sayılı Sumqayıt 2-ci 17454 nəfər, 40.69%, 43 sayılı Sumqayıt 3-cü 17869 nəfər, 40.75%, 44 sayılı Sumqayıt Xızı 18434 nəfər, 41.6%, 45 sayılı Abşeron 11997 nəfər, 25.8%, 46 sayılı Şirvan 16420 nəfər, 37.82%, 47 sayılı Mingəçevi 12769 nəfər, 33.83%, 48 sayılı Yevlax 16659 nəfər, 46.2%, 49 sayılı Yevlax Mingəçevir 17119 nəfər, 43.67%,
50 saylı Abşeron Qobustan 19854 dəfə 40,47%. 51 saylı Qusar 20868 nəfər 45,33%. 52 saylı Quba 16184 nəfər 34,43%. 53 saylı Quba Qusar 12432 nəfər 25,51%. 54 saylı Şabran Siyazan 16669 nəfər 31,86%. 55 saylı Xaçmaz Şəhər 23638 nəfər 53,26%. 56 saylı Xaçmaz Kənd 23450 nəfər 50,73%. 57 saylı Kürdəmir 15159 nəfər 35,16%. 58 saylı Hacı Qabul Kürdəmir 20501 nəfər 43,71%. 59 saylı Salyan 19172 nəfər 48,17%. 60 saylı Salyan Neftçala 18922 nəfər 47,9%. 61 saylı Neftçala 11133 nəfər 26,12%. 62 saylı Saatlı 18583 nəfər 44,21%. 63 saylı Sabirabad 1-ci 17598 nəfər 42,74%. 64 saylı Sabirabad 2-ci 18713 nəfər 45,93%. 65 saylı Salyan 65 saylı Saatlı Sabirabad Kürdəmir 19163 nəfər 44,74%. 66 saylı Biləsuvar var 22203 nəfər 44,89%. 67 saylı Cəlilabad şəhər 17380 nəfər 42,37%. 68 saylı Cəlilabad kənd 17694 nəfər 43,5%. 69 saylı Cəlilabad Masallı Biləsi var 15243 nəfər 37,45%. 70 saylı Masallı şəhər 17904 nəfər 44,73%. 71 saylı Masallı kənd 15510 nəfər 43,97%. 72 saylı Yardımlı Masallı 19074 nəfər 46,32%. 73 saylı Lənkəran şəhər 15114 nəfər 42,57%. 74 saylı Lənkəran kənd 16327 nəfər 46,8%. 75 saylı Lənkəran Masallı 17850 nəfər 46,7%. 76 saylı Lənkəran Astara 16452 nəfər 42,61%. 77 saylı Astara 12737 nəfər 31,95%. 78 saylı Lerik 12141 nəfər 36,48%. 79 saylı İmişli 18258 nəfər 43,68%. 80 saylı İmişli Beyləqan 18137 nəfər 42,5%. 81 saylı Beyləqan 18724 nəfər 44,25%. 82 saylı Ağcabədi 21713 nəfər 43,27%. 83 saylı Ağcabədi Füzuli 18446 nəfər 45,68%. 84 saylı Füzuli 16458 nəfər 33,82%. 85 saylı Şamaxı 18058 nəfər 43,36%. 86 saylı İsmailı 16252 nəfər 39,8%. 87 saylı Aksu İsmailı 18446 nəfər 44,67%. 88 saylı Göysay 19418 nəfər 46,94%. 89 saylı Göyçay Ağdaş 17444 nəfər 43,66%. 90 saylı Ağdaş 16384 nəfər 40,46%. 91 saylı Ucar 14614 nəfər 33,36%. 92 saylı Zərdab Ucar 20038 nəfər 47,37%. 93 saylı Bərdə şəhər 14303 nəfər 31,53%. 94 saylı Bərdə kənd 15288 nəfər 33,55%. 95 saylı Tərtər 23 nəfər 48,4%. 96 saylı Göranboy Naxtavan 19888 nəfər 48,17%. 97 saylı Göranboy Ağdam Tərtər
20.318 nəfər 51.37%. 98 sayılı Şəmkir şəhər 17.487 nəfər 48.131%. 99 sayılı Şəmkir kənd 19.445 nəfər 44.54%. 100 sayılı Şəmkir Daşqəsən 17.927 nəfər 47.16%. 101 sayılı Göygöl Daşqəsən 17.994 nəfər 40.3%. 102 sayılı Sanıq Şəmkir 20.353 nəfər 44.41%. 103 sayılı Gədəbəy 18.569 nəfər 44.37%. 104 sayılı Gədəbəy Toğuz 21.113 nəfər 45.85%. 21.034 nəfər 44.67%. 106 sayılı Tovuz Qazaq Aksafa 18.794 nəfər 38.17%. 107 sayılı Qazaq 17.594 nəfər 38.33%. 108 sayılı Aksafa 14.574 nəfər 32.7%. 109 sayılı Balakən 18.590 nəfər 42.25%. 110 sayılı Zaqatala 14.673 nəfər 30.44%. 111 sayılı Zaqatala Balakən 11.713 nəfər 24%. 112 sayılı Qax 12.771 nəfər 29.79%. 113 sayılı Şəki şəhər 16.037 nəfər 42.9%. 114 sayılı Şəki kənd 1-ci 13.151 nəfər 33.62%. 115 sayılı Şəki kənd 2-ci 16.157 nəfər 43.4%. 116 sayılı Qəbələ 20.526 nəfər 46.39%. 117 sayılı Oğuz Qəbələ 21.343 nəfər 45.24%. 118 sayılı Ağdam şəhər 18.568 nəfər 45.96%. 119 sayılı Ağdam kənd 20.671 nəfər 46.83%. 120 sayılı Cəbrayıl Qubadlı 16.962 nəfər 33.68%. 121 sayılı Laçın 21.092 nəfər 44.11%. 122 sayılı Xankəndi 2.167 nəfər 43.29%. 123 sayılı Kəlbəcər 15.682 nəfər 30.3%. 124 sayılı Şuşa Ağdam Xocalı Xocabənd 19.263 nəfər 43.75%. 125 sayılı Zəngilan Qubadlı 21.769 nəfər 40.53%. Diqqətinizə görə təşəkkür edirəm. Mərkəz Seçki Komissiyasının informasiya mərkəzinin müdiri Fərid